Hörmətli izləyicilər, xarici siyasətin əsas məqsədlərindən biri də dövlətin dostlarını, müttəfiqlərini artırmaq, rəqibin ətrafında isə müttəfiqlərin çoxalmasına imkan verməməkdir. Bax, sizin qarşınızda mən dəfələrlə çıxış edib demişəm ki, Azərbaycan hakimiyyətinin Fransa ilə münasibətləri daha da ziddiyyətə doğru aparması səhv bir siyasətdir. Bəli, Fransa tərəfindən müəyyən Azərbaycanın belə deyək, haqqına girən açıqlamalar verilib. Və biz bunu dəfələrlə biz özümüzdə pisləmişik. Çünki Fransada böyük bir erməni diasporası var və Fransa siyasətində onların təsiri var. Tarixən də əlaqələri var Fransa ilə Ermənistan arasında. Və həmin o diasporanın təsiri ilə, eyni zamanda tarixi əlaqələrlə və həm də Ermənistanın indi yeni xalq tərəfindən seçilmiş hakimiyyətinin məqsəd yönlü siyasəti ilə Fransa-Ermənistan münasibətləri çox irəliyə gedib və bir sıra məsələlərdə onların mövqeləri bizi qani etməyib, biz də buradan onu pisləmişik. Amma bir var ki, hansısa bizi qani etməyən açıqlamalar versinlər, bir də var ki, rəsmən Ermənistanın hərbi müttəfiqi olsunlar. Mən bu barədə açıq danışmışdım ki, erməni tərəfə çoxdandır Fransaya təzyiq edir ki, siz vasitəçi olmayın bu məsələdə. Siz olun bizim Türkiyəmiz. Yəni, necə Türkiyə Azərbaycanın yanında qeyd şərtsiz müttəfiq deyim, siz də bizim yanımızda olun. Tərəfsiz olmayın. Bizimlə Azərbaycana bərabər gözlə baxmayın. Bizim ehtiyacımız yoxdur siz orada vasitəçi olasınız. Vasitəçi kim olur olsun. Bizim müttəfiqə ehtiyacımız var. Və mən də o zaman deyirdim ki, Fransanı həmin bu vasitəçilikdən uzaqlaşdırmaq səhv siyasətdir. Vasitəçi nə edəcək ki sənə? Hətta birdən tutaq ki, vasitəçinin işi deyil. Çünki bu Brüssel-Vaşinqton prosesində ümumiyyətlə onlar danışıblar ki, sülh sazişini onlar hazırlamayacaqlar. Onlar sadəcə masada otururlar ki, demək, həmin bu qarşılıqlı şəkildə bir-birlə savaş içində olmuş liderlər bir masada otura bilsinlər. Amma onlar bunu, xüsusən Vaşinqton israr eləyib ki, tərəflər özləri sazişi hazırlayacaqlar və tərəflər hazırlayırlar sazişi. Ona görə birincisi burada cəmaatı aldatmasınlar ki, güya Fransa hansısa o sazişə Azərbaycan əleyhinə nəsə daxil eləyə bilərmiş. Lap tutaq ki, elədir. Sənin əlindən tutub məcbur eləyən yoxdur ki. Deyəcəksən ki, bu mənim maraqlarıma uyğun deyil, imzalamayacaqsan. O vaxta qədər ki, Azərbaycanın milli maraqlarına uyğun bir saziş gələcək masaya, onda imzalayarsan. O gəlməsə imzalamayacaqsan. Bu ki, sənin əlindədir. Ona görə də o vasitəçinin kim olmağını çox şişirtdilər. Əslində bilirsiniz, hardan başlandı Fransa ilə bizim münasibətlərimizin belə dərinə getməsi, antaqonizmə çevrilməsi. Bu, Putinin hüzuru ilə keçirilən bir toplantı olmuşdu. Orada deməli, Macronun Rusiya əleyhinə bir müsahibəsi olmuşdu. Müsahibəsində Rusiyanın əleyhinə idi. Orada da bir cümlə də Azərbaycanın haqqında deyilmişdi. Deməli, o bir cümləni istifadə edib, İlham Əliyev Macronun əleyhinə böyük çıxış elədi və sonra da deməli, bu Fransada davam elədi bu mübahisəni, bizim tərəfimizdən də davam edildi və gəlib ona çatdıq ki, indi Fransa olur Ermənistanın hərbi müttəfiqi. Bəli, ilkin mərhələdə hələ yaxşıdır ki, bizim üçün təsəllidir ki, hələlik yalnız hava hücumundan müdafiə silahları satacaqlar Ermənistana. Hərçənd ki, bu da Ermənistanı gücləndirir və bizim üçün yaxşı bir hal deyil. Çünki bir daha vurğulayaq ki, Paşinyanın tərəfindən nə qədər sülhpərvər açıqlamalar gəlsə də, son vaxtlar Azərbaycan hakimiyyəti nə qədər biz də sülhə hazırıq desələr də, bir sülh sazişi imzalanmayıbsa və xüsusən də regionda bu sazişi baltalamağa hər an hazır olan Rusiya varsa, deməli hələ bu münaqişə bitməyib. Sülh sazişi imzalananda onda biz deyə bilərik ki, münaqişə bitdi. Deməli, biz hələ münaqişə bitmədiyi bir halda əks tərəfin daha ciddi şəkildə silahlanmağından məyus olmalıyıq, bundan narahat olmalıyıq. Yer gəlmişəm, mən təəccübləndim ki, hətta demokratik düşərcə daxilində də bu barədə mənim narahatçılığımı bölüşməyən, bundan məyus olan adamlar var ki, mən niyə deyirəm ki, Fransa Ermənistanı silahlandırmasın? Bəli, həmin o Fransa silahları, NATO standartlarında olan müasir silahlar birdən, məsələn, Putin aranı qarışdırsa və aramızda yeni bir müharibə yaransa, bizim əskərimizin, zabitimizin üzərinə gələcək həmin silahlar. Təbii ki, hava hücumundan müdafiə sistemlərini demirəm. Bu hələ ilkin mərhələdir. Bu doğrudan da müdafiə silahıdır. Amma kim deyir ki, ardı gəlməyəcək bunun? Artıq sizin də dediyiniz kimi Niderland parlamenti də qərar verib. Niderland, Fransa, ən
yaxşı silahlanmış NATO ölkələridir. Bütün müasir silahları var onların. Onlar istəsələr, təkcə hava hücumundan müdafiə sistemləri yox. Başqa hücum silahları da verə bilərlər Ermənistana. Kim qarşısını alacaq ki onun? Əgər artıq münasibətlər bu həddə gəlib çatdısa və artıq Fransa əlini üzəndən sonra ki, məni ora vasitəçi kimi buraxmırlar, mən artıq olum Ermənistanın müttəfiqi, ondan sonra istənilən silahları sata bilər Ermənistana və bu da Ermənistanın mövqeyini gücləndirər. Bir daha vurğulayıram, heç kim arxayınlaşmasın. Regionda müharibədən yana olan güclü bir də yox, bir neçə dövlət var. Ona görə də bu müharibə yenidən qızışa bilər və mən əlbəttə ki, bundan narahatam və bunu Azərbaycan hakimiyyətinin, şəxsən İlham Əliyevin səhv siyasətinin nəticəsi kimi görürəm. Mən bunu dönə-dönə deyirdim ki, hətta müqayisə də eləyirdim ki, idmanın özündə də bir çəki dərəcələri var. Axı biz nə boyda dövlətik ki, Fransa ilə mübarizə aparaq? Zəhmət çəksin 23 ərəb ölkəsi var. Onlar getsinlər Əl-Cəzairə görə lazımsa bacarırlarsa Fransanı cəzalandırsınlar. Əl-Cəzairdə nələr törədib Fransa imperializmi? Biz Azərbaycan deməli bu prosesə başçılıq eləyir ki, biz indi buna görə Fransa imperializmini onun o koloniya siyasətinə görə, müstəmləkəçilik siyasətinə görə güya dünya miqyasında pisləyəcəyik. Bir adam hansısa bir işə girəndə öz gücünü, imkanlarını ölçüb biçər. Nüvə dövləti olan, BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri olan Böyük Avropa Birliyi, baxın bizim regionda ən nüfuzlu birlikdir. Avropa Birliyinin faktiki rəhbərlərindən biri olan dövlətlə biz nəyə görə belə ciddi konfrontasiya getməliyik? Və ona görə də hesab edirəm ki, bu günləri əgər Fransa, Azərbaycan, Ermənistan danışıqlarında artıq vasitəçi yox, tərəf olursa, Ermənistanın hərbi müttəfiq olursa, Ermənistanın silahlandırılmasında birbaşa iştirak edirsə, əlbəttə ki, biz bundan təəssüflənirik və Fransanın hərəkətini pisləyirik. Mən şəxsən pisləyirəm. Amma eyni zamanda onun da fərqindəyəm ki, İlham Əliyevin siyasəti, səhv siyasəti gətirib buna çıxardı. Mən aylar öncədən deyirdim ki, Fransa ilə konfrontasiya bizə heç bir fayda gətirməz. Görün, nə qədər belə primitiv bir siyasət aparırdılar. Demək, İlham Əliyev Makronun iştirakı olan görüşə mən getməyəcəm deyəndən sonra növbəti görüşlərin birində Almaniyanın kansleri Scholz da iştirak elədi. Burada yandaşlar kampaniya apardılar ki, bəs bizim təzyiqimizlə Scholz iştirak eləyir, orada Fransanı kompensasiya eləyəcək. Adamların beynəlxalq siyasət haqqında elementar təsəvvürü yoxdur ki, Almaniya, Fransa dostluğu, müttəfiqliyi, Avropa Birliyindəki onların o birgə məsuliyyəti o qədər güclüdür ki, Azərbaycana görə onlar bir-birinə qarşı getməz. Onu başa düşmədilər. Sonra nə oldu? Bir ay sonra, deməli, Almaniya rəhbərliyinin açıqlamaları Fransadan da daha bizi qıcıqlandıran açıqlamalar oldu. Nəyə görə? Çünki əlbəttə ki, Fransanı qoyub Almaniya Azərbaycanı müdafiə eləməzdi. Deməli, bunu başa düşüb, dünyanın böyük dövlətləri ilə bu konfrontasiya siyasətində getmək lazım deyil. Kimin üçün biz bunu eləyirik? Rusiyaya xoş gəlməkdən ötürü. Rusiya özü nə gündədir? Rusiya bütün dünyadan təcrid olunub. Bütün sivil dünya Rusiya ilə əlaqələrini kəsib. Görün, hansı vəziyyətdədir ki, Rusiya, hətta Qazaxıstanı 7000 kilometr birgə sərhəddi olan, o qədər böyük Rus yaşayan Qazaxıstanda, milyonlarla Rus yaşayır. Bilirsiniz ki, Qazaxıstana hansı pislikləri eləyə bilər Rusiya? Elə bu yaxınlarda Tokayevin hakimiyyətini zor gücünə bərpa eləyib həmin vaxt Putin. Amma həmin Qazaxıstan dünya birliyinin təzyiqi ilə indi Rusiya qarşı sanksiyalara qoşulub və 106 adda məhsulun ölkəsindən Rusiya keçməsinin qarşısını alıb. Nə deməkdir bu? Bu deməkdir ki, Rusiya hər tərəfdən sıxışdırılıb, təcrid olub, qalıb Şimali Koreyanın, Belarusun, İranın ümidinə və İlham Əliyev də bizi həmin o Rusiyaya xoş gəlməkdən ötürü sivil ölkələrlə faktiki münasibətlərimizi çorluyur və biz tədricən addım-addım Rusiyanın batmaqda olan gəmisinə minmiş oluruq. Ona görə də əlbəttə ki, Azərbaycan hakimiyyətinin məsuliyyətindən də bu yerdə biz mütləq danışmalıyıq və xalqımız da bilməlidir ki, əgər Ermənistan belə ciddi hərbi müttəfiqlər əldə eləyirsə, o demək təkcə Paşinyanın xidməti deyil, bu işdə dırnaq arası İlham Əliyevin də xidməti az deyil ki, Ermənistana belə güclü hərbi müttəfiqlər qazandırıb öz səhv siyasəti ilə.